İdmançılar Göyçay rayonunda keçirilən taekwondo üzrə uşaq və yeniyetmələr arasında zona çempionatından 6 medal qazanıblar. Ümumilikdə 20 idmançı ilə yarışa qatılan komanda 1, 2 və 3-cü yerə layiq görülüb. Göyçay rayonunda təşkil olunmuş yarışda 3 rəqibə qalib gəldim, çempion oldum. Hal-hazırda Şamaxı Olimpiya Mərkəzində məşqimi davam etdirirəm. 6 aydır taekwondo ilə məşğul oluram. 5 dəfə çempion olmuşam. Gələcəkdə Olimpiya çempionu olmaq arzundayam. Mən də Göyçayda təşkil olunan yarışda 20 kilogram çəkidə 4 rəqibə qalib gəlib çempion oldu. Komanda üzvləri hazırda Respublika turnirinə gərgin hazırlıq mərhələsindədir. Baş məşqçi Alxaz Məmmədovun rəhbərliyi altında gün ərzində 2 saat olmaqla məşqlər hər gün davam etdirilir. Qarşıdan gələn yarışlara ciddi hazırlaşan idmançılar isinmə hərəkətləri ilə yanaşı texniki görüşlər də keçirirlər. Pərvanə Mustafayeva, Rəşad Aydıncavan, Şir Seyfəddinoğlu, Şamaxı.